Öten hafta Almanya'nın İctimai kanalında, ben vurguluyum ki Avrupa ülkelerinde devlet televizyaları yoktu. Ele nispeten belə deyək, devlet televizyasına yakın resmi olan İctimai kanallardı. ARD kanalında, Almanya'nın İctimai kanalında Azerbaycan'la bağlı film nümayiş ettirildi. Ümumiyyətlə hafta ərzində iki film nümayiş ettirildi Azerbaycan'la bağlı. Biri bədii, biri sənədli. Ve motiv eyniydi. Azerbaycan'daki korrupsiyanı Almanya ve bütün işte Avropa auditoriyasına təqdim etmek. Azerbaycan'daki korrupsiyanın təkcə Azerbaycan xalqı için yok, Avropa için təhlükə yarattığını təqdim edemek. Necə təqdim olunurdu bu? Bu o cür təqdim olunurdu ki, Azerbaycan'daki bu korrupsiyoner sistem öz korrupsiyoner mahiyyətini Avropaya ixrac eləməyə başlayıb. Bir çoxlarının indi yadında olar da 2013-cü ildə siyasi məhbuslar üzrə Strasser siyasi vardı və Avropa Şurası onu təsdiq eləməli idi. Amma o zaman Azerbaycan hakimiyyəti sonradan ifşa olunmuş o kürü diplomatiyası ilə, yolu ilə Strasser'in həmin o məruzəsinin təsdiqinə imkan vermədi. Və Azərbaycan hakimiyyəti onu özü üçün kart blanş saydı və sonra 2014-cü ildən Azərbaycanda represiyaların yeni və uzun bir dalğası başlandı. Bugünə qədər də davam edir həmin dalğa. Deməli, indi Avropalılar, xüsusilə də Almanya bu işin, bax bu rüşvətlə Avropalı, Alman siyasətçilərin satın alınmasını və Azərbaycan hakimiyyətinin korrupsiyoner mahiyyətini həm bədi şəkildə, həm sənədli şəkildə öz tamaşaçısına, izləyicisinə çatdırır. Məqsəd nədir? Onlar açıq deyirlər ki, biz Avropalı siyasətçiləri bu negatif təsirdən qorumalıyıq. Çünki Almanya xeyli siyasətçi itirdi Azərbaycan hakimiyyətinin sayəsində. Azərbaycan hakimiyyəti axtardı, onların o zəif bəndini tapdı. Kimlər korrupsiyaya meyilli idilərsə, onları satın aldı, onlara pul verdi və həmin adamları bədbəxt elədi. Onların arasında ölən də var. Keçmiş Bundestagın deputatlarının bir neçəsi prokurorluğun qarşısında da onlar həbs olunacaqlar, cinayət işi açılıb artıq və bir sıra siyasətçilər faktiki məhv edildi Azərbaycan hakimiyyətinin korrupsiya mexanizmi yolu ilə. Və təkcə Almaniyada yox, İtaliyada da bu oldu, başqa Avropa ölkələrində də oldu. Avropa Şurası Parlament Assambleyasında böyük kariyera qazanmış, prezident, vitse-prezident səviyyəsinə gəlmiş siyasətçilər öz siyasi kariyerlarını məhv elədilər Azərbaycan hakimiyyətinin korrupsiya mexanizmindən istifadə etdiklərinə görə. İndi artıq Avropa ayılıb, biz uzun illər bu barədə danışırdıq, amma Avropa o zaman hələ dərk eləməmiş, nə qədər böyük bir təhlükədən söhbət gedir. İndi artıq Avropa ayılıb, öz xalqına təqdim eləyir ki, bizim qonşuluğumuzda, bizimlə yaxın məsafədə olan, bizim neft-qaz aldığımız, bizim cüya enerji tərəfdaşı saydığımız bir ölkədə belə bir korrupsiya piramidası qurulub və bu korrupsiya piramidası Avropanın siyasi əxlaqını pozur. Avropalı siyasətçiləri pozur. Avropalılar öz siyasətçilərini bu xəstəlikdən qorumaq istəyirlər. Yəni burada söhbət təkcə Azərbaycanı, Azərbaycan xalqını xilas eləməkdən getmir. Avropalılar özlərini də bu bəladan qorumaq istəyirlər. Çünki bu zəhirmar korrupsiya, rüşvət, sən demə hətta Avropada da bunun potensial tərəfdarları var imiş. Onların bir çoxuna sadəcə ona görə onlar rüşvətxor deyilmiş, onlara bu rüşvəti verən yox imiş. Amma bu rüşvəti verəndə onların içindən də nə qədər alanlar tapıldı. Və ona görə də indi Avropalı intellektuallar, yaradıcı şəxslər, siyasətçilər həyəcan təbili çalırlar. Xüsusilə də Almaniyada həyəcan təbili çalınır. Açıq-aşkar deyilir ki, bizim sərhədimizdə lap yaxın, bizə yaxın olan bir yerdə Azərbaycanda belə bir xəstəlik tuğyan edir. İctimai əxlaqı pozan, dövlət idarə etməsini pozan, hüquq sistemini, məhkəmə sistemini pozan belə bir xəstəlik cövlan edir. Biz öz cəmiyyətimizi onlardan qorumalıyıq və bu da əlbəttə ki, Avropa strukturlarında müəyyən bir immunitet yaradır ki, bundan sonra Azərbaycan hakimiyyəti orada kimlərisə ələ ala bilməsin. Azərbaycan hakimiyyətinə bu təzyiqdir mi? Əlbəttə təzyiqdir. Çünki Azərbaycan hakimiyyəti biz bunu əvvəllər danışmışıq. Fransa və Avropanın bir sıra ölkələrlə münasibətləri onsuz da son dərəcə gərginləşdirib. Avropa strukturları ilə də artıq münasibətlər gərginləşib. Josep Borrell'in müəyyən açıqlamalarından sonra Azərbaycan hakimiyyəti ilə bütövlükdə Avropa strukturları arasında, xüsusilə də Avropa Parlamentinin çox sərt qətnaməsindən sonra münasibətlər çox gərginləşib. Hələlik Avropa ilə qırılmamaq üçün Azərbaycan hakimiyyəti bir təhər Almaniyaya dözür.
Və ona görə də Münhen Təhlükəsizlik Konfransına da getdi İlham Əliyev. Məhz Almaniyada Xarici İşlər Nazirləri Azərbaycanın və Ermənistanın görüşdülər və bu barədə biz əvvəl danışmışıq. Almaniyanı nisbətən bu tənqidlərdən Azərbaycan hakimiyyəti uzaq tutmaq istəyir. Amma baxın, Avropanın mərkəzi olan Almaniyada nə baş verir? Bir həftədə 2 film nümayiş etdirilir. Azərbaycan hakimiyyəti bütün Avropaya olduğu kimi təqdim olunur. Yalan bir şey yoxdur. Yalan bir şey yoxdur. Həm bədi şəkildə, həm sənədli şəkildə Azərbaycanda hakimiyyəti idarə edənlərin mahiyyəti Avropalılara təqdim olunur. Bu Azərbaycan hakimiyyətini sıxır mı? Mütləq mənada sıxır. Təzyiqdir mi? Əlbəttə ki, təzyiqdir. Tək budur mu? Xeyr, tək bu deyil. Bəs ötən həftə siz yəqin ki, bunu ətraflı müzakirə eləmişsiniz. Britaniya məhkəməsində Azərbaycanın bu demək dərman sənayesinin monopolistlərindən olan deputat demək Feyziyevin, Cavanşir Feyziyevin Londondakı əmlaklarına həbs qoyulması ilə bağlı məsələyə baxılır. Və orada məhkəmə prosesində həmin Böyük Britaniyada mütəşəkkil cinayətkarlıqla mübarizə aparan idarənin rəsmiləri deyir ki, onların şübhəsi yoxdur ki, bu 66 milyon dollarlıq əmlak 22 mülk Londonda korrupsiya yolu ilə, qaçaq yollar, çirkli yol, pulların yuyulması yolu ilə əldə olunub. Çox çətin bir mexanizmdən istifadə olunub. Bu Azərbaycan hakimiyyətini ifşa eləmirmi? Əlbəttə ifşa eləyir. Ona görə də indi hər kəs fərqindədir ki, yaxşı, sən indi burada düşmüsən, jurnalistlərin evindən 3100 avro birinin pul çıxardırsan, birinin 2700 avro evindən pul çıxardırsan, onu da özləri qoyub götürürlər. Amma təfəkkürə baxın. Yaxşı, adamın özünün 2700 avro nə qədər puldur? Keçi 3000, demək 6000 manat eləmiş. Bir jurnalistin evindən 6000 manata yaxın pulun tapılması onu a priori öncədən cinayətkar çıxardır. Amma sənin sağ əlin parlamentdə deputat olan şəxs 66 milyon dollarlıq əmlakına həbs qoyulur. 22 mülkü qanunsuz üsullarla Londonda alındığı isbat olunur, amma ölkənin prokurorluğu susub, ölkənin hüquq mühafizə orqanları susub, ölkənin siyasi rəhbərliyi susub. Hələ mən onu demirəm ki, iddialar var ki, ümumiyyətlə onun özünün pulu deyil ki o. Onu qoyduq qurağa. Hesab elədik ki, doğrudan da bu Cavanşir Feyziyevindir. Bəs bu dövlət deyil, bu dövlətin hüquq mühafizə orqanları yoxdur. Onlar nəyə görə bu işə müdaxilə eləmirlər? Necə olur sən burada 3100 avronun dərdini çəkirsən? 3100 avroya görə cinayət işi açırsan, adamları qandallayırsan, evlərində axtarış aparırsan. Amma orada Britaniya məhkəməsinin bəhs elədiyi 66 milyon dollarlıq çirkli pulların yuyulması ilə əldə edilmiş əmlak səni narahat eləmir. Nə deməkdir o pulların, çirkli pulların yuyulması ilə əldə edilməsi? Ola bilsin ki, və yəqin ki belədir. Amma araşdırılmalıdır da Azərbaycan tərəfindən. Vergidən yayındırılıb, qanunsuz yolla əldə edilib. Bunu nəyə görə Azərbaycan dövləti tədqiq eləmir, araşdırmır? Baxın, Britaniya məhkəməsindəki bu işlərdə Azərbaycan hakimiyyətinə mesajdır. Deməli, ötən il birbaşa İlham Əliyev və ailəsinə bağlı olan mülklər, 24 mülk aşkarlandı Londonda. Onun ümumi dəyərinin 750 milyon dollar olduğu bəyan olundu. Amma görünür ki, dövlət başçısı immunitetinə görə o məsələlər hələ araşdırılmır. Amma ətrafdakı araşdırmalar artıq Azərbaycan hakimiyyətini çox çətin vəziyyətə salır. Bu da həmin prosesin bir həlqəsidir. Avropa Birliyinin Azərbaycandakı 7 fevral o dırnaqarası prezident seçkilərini boykot eləməsi həmin o beynəlxalq təzyiqlərin daha bir həlqəsidir. ABŞ Konqresində növbəti dəfə Qubad İbadoğluya azadlıq tələbi ilə qətnamə layihəsinin qeydiyyatdan keçirilməsi və artıq bugünə 24 kongresmenin təşəbbüskar kimi bu prosesə qoşulması, senatda qəbul edilmiş qərarlar Azərbaycan hakimiyyətinə təzyiqdir. Təzyiq bəs necə olur ki? Bircə o qalıb ki, artıq konkret ünvanlı sanksiyalara başlasınlar. Azərbaycan hakimiyyəti bunların fərqindədir ki, bəli, beynəlxalq təzyiq artan xətlə gəlir. Azərbaycan hakimiyyəti təhdid edir, şantaj edir. Əgər bu sanksiyalar davam etsə, biz üzümüzü Rusiya tərəf çevirərik, şantajı ilə istəyir ki, qərbi sustursun. Amma görür ki, təzyiqlər davam edir, dayanmır. Avropa Parlamentinin qətnaməsində isə ümumiyyətlə Azərbaycanın hətta neft-qaz sektoruna sanksiya qoyulmasına çağırış var. Azərbaycan hakimiyyəti uzun illərdir bizim xalqımızı, bizim hamımızı nə ilə aldadır?
Bəs Avropa bizim neftimiz, qazımız olmasa sən demə yaşaya bilməz. Sən demə Avropanın neft, qaz, enerji təhlükəsizliyini biz təmin edirik. Bəs necə oldu? Necə oldu ki, indi Avropa bizi, Azərbaycan dövlətini təhdid edir ki, sənin neftini, qazını almaraq. Biz təhdid edirik də onu ki, bax siz belə danışırsınız, biz sizə neft, qaz satmarıq. Gördünüz necə yalan danışıblar, əziz həmvətənlər. Onlar bizim neftimizi, qazımızı almaqdan asılı deyillər. Biz asılıyıq ki, onlar bizim neftimizi, qazımızı alsınlar ki, o gələn pulların 4-də 3-ü korrupsiya predmeti olsa da, heç olmasa 4-də 1-i ilə bu insanların o minimum pensiyaları verilsin, o minimum maaşlar verilsin. Əgər olmasa, həmin o neftin, qazın Avropa tərəfindən yüksək qiymətə satın alınması olmasa, heç o da olmaz. Ona görə də, əlbəttə ki, bu beynəlxalq təzyiqlər nə qədər belə deyək də, tam həddə çatmasa da, amma sabit şəkildə artır və xüsusilə də Almaniyada bu prosesin belə bir vüsət almağı Azərbaycan hakimiyyətini düşünməyə vadar edir. Amma çox təəssüf ki, onlar düşünmək əvəzinə biraz da aqressivləşirlər və daha çox səhv edirlər. Və mən deyə bilərəm ki, indi aparılan bu aqressiv siyasət Azərbaycan hakimiyyətinə qarşı yeni beynəlxalq təzyiq dalğalarına əsas verəcək. Artıq Dövlət Departamentinin ilkin bəyanatından çox aydın şəkildə görünür ki, ABŞ-ın, eləcə də digər qərb ölkələrinin, Avropa Birliyinin, başqa demokratik ölkələrin Azərbaycanda bu permanent davam edən repressiyalarla bağlı ritorikası sərtləşəcək. Artıq konkret sanksiyalarda çox uzaqda deyil. Mən bu barədə danışmışdım. Qısa bir şəkildə onu vurgulamaq istəyirəm. Həmin beynəlxalq təşkilatlar, demokratik dövlətlər Azərbaycan hakimiyyəti ilə səbirlə davranırlar. Sona qədər o sanksiya siyasətinə keçmirlər ki, Azərbaycanla bütün əlaqələr qırılmasın. Onlar istəmirlər ki, Azərbaycan tam olaraq Rusiyanın himayəsinə sığınsın. Azərbaycan hakimiyyəti yəni. Amma başqa çarə olmayanda, əlbəttə ki, o mərhələ gəlib çata bilər. Və Azərbaycan hakimiyyəti başa düşməlidir ki, aparılan bu siyasət, əlbəttə jurnalistə, siyasətçiyə, ictimai fəala, sadə vətəndaşa bugün acı, məhrumiyyət yaşadır. Amma bu davam eləyəcəyi təqdirdə ən böyük acını, məhrumiyyəti və məğlubiyyəti özlərinə yaşadacaq.